Fransa Qərbi Avropada yerləşir və Avropa İttifaqının ərazi baxımından ən böyük ölkəsidir. Paytaxtı Paris şəhəridir. Parisdə yerləşən Eyfel qülləsi əvvəlcə cəmi 20 il qalmaq üçün tikilmişdi. Sonradan isə o qədər məşhur oldu ki, sökülmədi. Dünyanın ən məşhur muzeylərindən biri olan Louvre muzeyi Parisdə yerləşir və Leonardo da Vinci'nin məşhur Mona Lisa əsəri burada qorunur. Bilirsinizmi, Fransa dünyanın ən çox turist qəbul edən ölkəsidir. Hər il bu ölkəyə 80 milyondan çox insan səyahət edir. Fransa pendirləri ilə dünyaca məşhurdur. Ölkədə mindən çox pendir növü olduğu deyilir və pendir Fransa mətbəxinin ən vacib simvollarından biridir. Fransa yüksək sürətli qatarları ilə dünyada tanınır. TGV qatarları saatda 320 km sürətlə hərəkət edir. Və ən maraqlısı, dünyanın ən çox vaxt qurşağı olan ölkəsidir. Fransanın özü Avropada yerləşsə də, dünyanın müxtəlif yerlərində əraziləri olduğu üçün ümumilikdə 12 fərqli saat qurşağında yerləşir. Digər ölkələr haqqında məlumat əldə etmək istəyirsənsə, bizimlə qal və kanalımızı izləməyi unutma. Növbəti ölkəni sən seç.